Bəzən unuduruq kimliyimizi bu qaça-qaç həyatda. Ruhumuz bərkiyir, ürəyimiz daşa dönür. Amma bir bax, hər şey bir təbəssümdən başlayır. Qulaq as. Yaradan bizə verdi ən ali bir rütbəni, kainatın tacı etdi, bəxş elədi bu canı. Amma biz nə etdik? Kobudlaşdıq günbəgün, vəhşiləşən hisslərlə itirdik o gülüşü, o təmiz günü. İmkan var ikən əsirgədik bir səmimi baxışı, sanki ürəklərdə dondurmuşuq o istəyək yağışını. Ən çox da uşaqlardan, onlardan qısqandıq, bir şirin kəlməni də çox görüb yuxuya daldıq. Gəl bir rəng qələm olaq, boyayaq dünyanı, bir dondurma dadında duyaq o həyəcanı. Uşaqların gülüşü ən böyük xəzinədir, onlara bir təbəssüm vermək sanki bir möcüzədir. Gəl bir rəng qələm olaq, boyayaq dünyanı, bir dondurma dadında duyaq o həyəcanı. Uşaqların gülüşü ən böyük xəzinədir, onlara bir təbəssüm vermək sanki bir möcüzədir. Bax ətrafına, gör nə qədər ehtiyac var sevgiyə, kağıza, qələmə yox, bəlkə sadəcə bir hədiyyəyə. Sosial şəbəkələr dolub boş like'lar, tərfilərlə, gər bu dəfə fərqli olaq, çıxaq təmiz niyyətlə. Paylaş o fotoları, hər kəs görsün o nuru, başqaları ilham alsın, hiss etsin o qüruru. Gözəllik qataq həyata, zövq alaq bu əməldən, xeyir işə dəstək olaq, tutaq yetinməlindən. Zaman azdır, şikayət etmə vaxtım yoxdur deyər, bir paylaşımla səslən, səsin çatsın hər yerə. Taq elə dostlarını zəncirvari atsın bu xeyir, ürəklər yumşalsın, sanki ruhumuz təmizlənir. Göndər o şəkilləri, biz də görək, fəxr edək, gülən o gözlərin içində gələcəyə biz gedək. Hər birimiz səbəb olaq o səmimi gülüşə, İnşallah sevgimiz bəs edər bu böyük gedişə. Çıx səslənirik bir yerdə, qoy sevgimiz dərman olsun hər dərdə olan qəlbə. Bir təbəssüm bu qədər sadə, unutma. Uşaqların gülüşü əməni qazınıdır, onların təbəssüm demək sanki bir möcüzədir. Uşaqların gülüşü ən böyük xəzinədir, onlara bir təbəssüm vermək sanki bir möcüzədir.